Beyanam, benim. Ne olup? Sen hele dayan da. Bence böyle yaxşıdır. Aziz ana, can ana, güzel mehriban ana. Yedirdikçe sen bizi... Yok be, deysen azlık güç gelir ha sene. Biraz isterbi işe sal Həsən. Analar gününə özel bir şey olsun. Bax gör belə necədir. 9 ay bətnində böyüdüb bizi. Qanıyla, canıyla bəsləyib anam. Dünyaya gətirib, o həyat verib. Yeməyib, yedirib, qayğı keş anam. Ən əziz tikəni bizə saxlayıb. Ən əziz xörəyi yedirib bizə. Dünyanın ən gözəl aşbazı anam. Analar günüdür, təbrik edirəm. Dünyada hamıdan çox səni sevirəm. Of. Yox, belə baxıram ki, sən yeməsən başqa cəyaqda düşünməyəsən.